Haqqın Asayitinin rəhbəri Eynullah Fətullayev, Müsavat Partiyasının divan üzvü Qubadibadoğlunu və qardaşı Vüqar Bayramovu Azərbaycan qrant mafiyasının xaçatalarından biri adlandırıb. O bildirib ki, Qubadibadoğlu və ona yaxınlığı ilə seçilən QHT-lər 10 il ərzində George Soros fondundan 14 milyon dollar məbləğində qrant alıblar. Bu isə təxminən Yanukovici devirməyə göstərilən birinci cəhd üçün ayrılan məbləq qədər vəsait deməkdir. Sorosun səxafətlə qrant verdiyi şəxslər arasında hökumətin tanınmış tənqidçilərinin də adı yer alır. İqtisadçı ekspertlər Azər Mehdiyev və cəbhəçi Rövşən Ağayev, hüquqşünas İntiqam Əliyev, hüquq müdafiəçisi Mirvari Qəhrəmanlı və digərləri. Məsələ ilə bağlı hüquq müdafiəçisi Mirvari Qəhrəmanlı açıqlama verərək bildirib ki, Eynullah Fətullayevin apardığı təhlil çox savadsızdır. Eynullah sensasiyon açıqlamalar vermir. Eynullahın verdiyi kökü olmayan şovlardı, mətbuatda gedən şovlardı. Nəyə görə şov deyirəm? Zamanında açıqladığı yazılar hamısı boş çıxdı. Gəh Milli Şuri ilə əlaqədər, gəh isə bəyin toyu ilə əlaqədər. Sonra casus axtarışına çıxdı. Və indi də ki, qeyri-hökumət təşkilatlarına hücumu var. Mən deməyəcəm, Eynullah bəy o saytları saxlamaq üçün pulu hardan alır. Mən heç vaxt öyrəşməmişəm özgəsinin pulunu saymağa. Sadəcə bu xəstə bir insanın təxəyyülüdür. Hüquq müdafiəçisi onu da qeyd edib ki, kim hansı sahədə zəifdirsə, daha güclü olanı hədəfə götürür. Orada mənim bəyəndiyim, hörmət elədiyim qeyri-hökumət təşkilatı adı çəkilib. Rövşən Ağayev çox güclü iqtisadçıdır. Azər Mehdiyev çox güclü bir QHT-nin rəhbəridir. Rövşən də ondan bir yerdə işləyib. Çox güclüdürlər. Yəni, Eynullahın bacarığı onlara çatmaz. Onların yanında sıfırdır oğlum bilik bacarığı. Donor elə bir təşkilata pul ayırır ki, nəticəli olan işlər görsün. Xatırladaq ki, Soros fondu kimi tanınan Açıq Cəmiyyət İnstitutu Yardım Fondu Amerikalı milyarder və filantrop George Soros tərəfindən təsis edilib və əsas məqsədi inkişaf etməkdə olan cəmiyyətə, o cümlədən demokratiyanın inkişafına və Açıq Cəmiyyət modelinin yayılmasına yardım etməkdir. Lakin bu fondun adı post-sovet məkanında olan bəzi inqilabi hərəkatları maliyyə baxımından dəstəkləyən qüvvələr içərisində də hallandırılır.